Rusiya Federasiyası Hərbi Dəniz Donanmasının, Xəzər Flotilyasının Həştərxan və Anatoli Qujvin hərbi gəmiləri qeyri-rəsmi dostluq səfəri ilə sentyabrın 18-də Bakıya gəliblər. Müdafiə Nazirliyindən verilən məlumata görə, səfər çərçivəsində gəmi heyətinin Azərbaycan Respublikası Hərbi Dəniz Qüvvələrinin komandanlığı tərəfindən qəbul edilib. Eyni zamanda, iki ölkənin hərbi donanmaları arasında hərbi əməkdaşlığı müzakirə edilib. Qeyri-rəsmi dostluq səfəri üçün Bakıya gələn Rusiya donanmasının hərbi gəmiləri Azərbaycan donanması tərəfindən Mehter marşı ilə qarşılanıb. Qeyd edək ki, səfər sentyabrın 20-sinə dək davam edəcək.